Bütün bu yaşanan hadiseler xarici məsləhətçilərin əsasən də Amerikalı müşavirlərin tövsiyələri ilə baş verir. Yeni Avaz.com xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin deyib. O, Ukraynada əməliyyatların gedişində əsas toqquşmaların nizami Ukrayna qoşunları ilə deyil, millətçi birləşmələrlə baş verdiyini vurğulayıb. Neonasistlərin sizin uşaqlardan, həyat yoldaşlarınızdan və qocalardan canlı qalxan kimi istifadə etməsinə imkan verməyin. Hakimiyyəti öz əlinizə alın. Görünür ki, biz sizinlə daha asan dil tapacağıq. Nəinki Kiyevdə oturan və bütün Ukrayna xalqını girov götürən narkoman dəstələri neonasistlərdir.